Abdullah Şaiq, Tülkü həccə gedir. Tülkü qocalmış idi, şikardan qalmış idi. Həftələrlə qalıb ac dolanırdı yalavac. Günü olmuşdu qara, düşündü tapdı çara. Təsbih aldı əlinə, şal bağladı belinə. Ayaqlarında çarıq, başında tirmə sarıq. Çiynində atlas əba, əlində zorba əsa. Ağlayırdı, gedirdi. Çölləri seyr edirdi. Kənd ağzında bir xoruz, eşələnirdi yalqız. Gördü ki, tülkü lələ, girmiş başqa bir şəklə. Ağlayır, təsbih çəkir, gözündən qan yaş tökür. Xoruz durub uzaqdan, baxdı ona bir zaman. Dedi, a tülkü lələ, neçin girdin bu şəklə? Yoxsa sənə, ey baba, üz veribdir bir bəla? Tülkü başını salladı, hönkür hönkür ağladı. Dedi, aməstan xoruz, gözləri mərcan xoruz, qocalmışam, düşmüşəm, sizi çox incitmişəm. Məndən daha qaçmayın, dərdlərimi açmayın, daha üzüm qaradır, qəlbim dolu yaradır. Gəldilər kəndə yaxın, toyuqlar axın axın, küçədə dənlənirdi, yem tapıb şişənlənirdi. Gördülər tülkü lələ, giribdir başqa şəklə, gedir yol ilə bir baş, xoruza olmuş yoldaş. Birdən qaqqıldaşdılar, bu hiləyə çaşdılar. Toyuq xoruzdan biri gəldi biraz irəli, dedi, alovxa tülkü, quyruğu darğa tülkü. Yoxdur səndən mərhəmət, bizə verirsən zillət, bizi çapır çalırsan, hinə şivən salırsan. Tülkü başını salladı, hönkür hönkür ağladı. Qocalmışam, düşmüşəm, sizi çox incitmişəm, daha tövbə edirəm, indi həccə gedirəm. Bu işə mat qaldılar, tülküyə yan aldılar, çaşdılar bu sözlərə, qan yaş dolu gözlərə. Söylədilər ailələ, qurban bu şirin dilə, xasiyyətin dəyişmiş, nə gözəl işdir bu iş. Amandır tülkü lələ, bizi apar özünlə. Tülkü dedi nə olar, gəlin gəlin balalar. Bir xoruz oldu zirək, uçdu dama sevincək. Qukquluqu çəkdi car, olduq bizlər bəxtiyar. Tülkü olub peşiman, tökməyəcək bir də qan. Kənddə toyuq cücələr, bundan tutunca xəbər. Bir-birinə baxışdı, küyə düşdü, axışdı. Biri öpür əbasın, biri dəmir əsasın. Biri təsbih sarığı, biri kirli çarığı. Tülkü düşmüş irəli, ara bir dönüb geri, gizli-gizli baxırdı, ağzından su axırdı. Getdilər biraz daha, çatdılar bir səhraya. Tülkü dayandı, durdu, başladı hilə qurdu. Dedi, ay canım xoruz, gözəl məstanım xoruz, namaz vaxtıdır, dayan, çıx ağaca, ver azan. Xoruz çıxdı ucadan, verdi gözəl bir azan. Tülkü dedi, tez durun, namaz üçün səhv qurun. Mən keçmişəm ən sona, ürəyim dönmüş qana, yalvarıram yaradan, keçsin günahlarımdan. Peşimanam işimdən, bezaram keçmişimdən. Siz namaza başlayın, məni bir ölü sayın. Deyib oturdu yerə, ağladı birdən-birə. Səhvlər coşub daşdılar, namaza qalxışdılar. Oxundu qısa dua, əyildilər torpağa. Tülkü qaldırdı başın, atdı möminlik daşın. Atdı təsbih əbanı, sarığı həm əsanı. Baxdı o yan bu yana, dik atıldı meydana. Yırğalandı quyruğu, boğdu 15 toyuğu. Duyub o yerdə qalan, qurtardı tülküdən can. Uçdu hərə bir yana, düzə, çölə, ormana. Çölü bastı qışqırıq, qopdu böyük fısqırıq. Tülkü işin bitirdi, ovlarını gətirdi. Çıxdı bir göy yamaca, 10 gün yedi doyunca. Thank you.